prezident 3-4 nəfəri gündə işdən çıxardır nazirliklə. Znaçı da o ya düzgün adamlar çıxmır işdən. O düzgün adamlar çıxsa işdən beləsi haqsızlıq olmaz. Erməni o boşda yani, erməni. Düzgün adamlar deyil. Onlar əlaltılardır çıxanlar. Əsas adamlar qalıb yuxarıda. Onlar da bizə qarşı haqsızlıq edirlər. Tək bizə qarşı yox, bütün xalqa qarşı haqsızlıq edirlər. Azərbaycan bütün xalqına qarşı, veteranlara qoyaq bir qırağa. Xalqa qarşı haqsızlıqdır. İnsanam gəlmişəm, mən vəbşət veteranlıqla bağlı gəlməmişəm, işim var. Gəlmişəm bura, burada pospatını tutur aparır. Elə şey olur. Bura nədir? Bura prezident aparatı deyil ki, nazir. Prezidentin yaratdığı qurumdur ki, mən bura gəlim. Məni qarşılasınlar. Burada amma məni qarşılamırlar. Mən buradan birbaşa gözlərlə katalaşmayacağım.